Abdiyev Həsən Arifoğlu, Gəncə şəhəri, Bağman qəsəbəsi. Məhəmməd Əvəzcan, Tozrayın Yantı kəndi. Rüstəmov Rəsif, Tozrayın Cordarı kəndi. Əliyev Muxtar, Aksafarovun Xılxına kəndi. Zeynərov Mücəli, Qazax rayon, Çanlıqlar kəndi. Babayev Masıq, Görəmur rayon, Bolsu kəndi. Hüseyinli Səyyəd, Tərtər rayonu, İsmail Bəyli kəndi. Quriyev Əziz, Şəmkir şəhəri, Moru kəndi. Qarov Təbriz, Aksuran Gürsün kəndi. Yusufov Fərux, Rızaqdaroyu, Muxaq kəndi. Alayev İdadi, Balşin rayonu, Qədər kəndi. Zavodov Təfər, Ucar rayonu, Qəzən kəndi. Emin Olunalım, Füzuluran, Topçu Qəsəbəs. Əzizov, Təbriz Qəbələ rayonu, Aydın Qıstaq kəndi. Mən İbrahim Qubeyev, Qubunatlıqa Müftür Respublikası Şəhri rayonundan. Əziz dəyərli xalqımız, bildiyiniz kimi, bütün regionlarımızdan olan könüllülərimiz, daha ki, biz sədəcədin alınmasında bir toplarımız iştirak edir. Daim, Azərbaycanlıların ürəyi böyünən Mübariz Məsumov hal-hazırda həbsdədir. Və biz də Ali Başkomandanla Azərbaycan xalqında xahişimiz ondan ibarətdir ki, Mübariz Məsumovu işində Azərbaycan xalqı olaraq, Türkiyə xalqı olaraq dəstəyimizi bildirək. O, həbsdən azad olursun.